Bildiğimiz kimi koronavirüs hal-hazırki dövrümüzün en büyük belasıdır. Gözlemediğimiz anda bu virüs bütün dünyanın cengini almıştır. Başka ülkeler kimi bizim ülkemizde virüsle mübarizədə ülke rehberliğinin tövsiyeleriyle, ölçü gösterişiyle bağlı aidiyyatı tedbirler görür. Bu virüs evvelki virüslerden öz xüsusiyyəti türettiği fesatlara göre biraz tehlikeli olduğuna göre məsləhətdir ki, elliklikle ister Nazirlər Kabinetinin xüsusi qərargahının tövsiyelerini, ister Prezidentimizin tövsiyesini, ümumiyyətlə ölkəmizin əhalisinin Prezidentimin dediği kimi önemli yerde insan sağlamlığı, insanın hayatı daha vacibdir, nəinki maddi tərəflər. Ona görə də bütün bu göstərişə, bütün bu tövsiyələrə hardasa əməl eləmək için biz bir yerdə güclü olarak tövsiyə, həkim məsləhətlərinə düzgün qulaq asmaqla, həkimin dediklərinə əsasən cəmaatımızda bu boş şeydir. Bu hardasa təhlükəsizdir. Düzdür, görməyən onu nə olduğunu bilməz. Amma daha yaxşı olar ki, bütün gigiyenik tədbirlərə, bütün gigiyenik qaydalara əməl olunsun. Ara məsafəsi deyilən, sıxı münasibətdə olmaqdan qaçılsın. Əl yumaq, ən adi gigiyenik tədbirlərə riayət eləmək. Mənə heç nə olmaz. Düzdür, yaxşı fikirdir ki, mənə heç nə olmaz. Amma ola-ola ətraflı fikirləşmək lazımdır. Bəlkə səndə var, sənin canın möhkəmdir, o burusunun canı zəifdir. Bu baxımdan deyilənlərə qulaq asmaq, tövsiyələrə əməl eləmək bizim həm vətəndaş borcumuzdur, həm insani borcumuzdur, həm də bu bəladan salamat qurtarmaq şansımızdır. Hamınızda sonda ən ümidi olan can sağlığı arzulayıram.